Bugün ben seni gördüm. Salam vermek istedim. Yüzünü yana tuttun. Söyle illerden beri kalbimizin bir duyup bir vurduğu illeri axı ne tez unuttum. 5 ilde gözümüzden axan o qanlı seller bir salama değmedi. Heç üzüme bakmadan yanımdan necə keçdin? Sen eşkin salamını qorxuya mı değiştin? Yoxsa sen öz əhdinə ilqarına ağ oldun? O kadar yaxın ikən bu kadar uzaq oldun? Şirin gülüşlerimiz, acı fəğanlarımız bir salama değmedi. Qayğılı anlarımız, qayğısız anlarımız bir salama değmedi. Sen neynedin? Bir düşün. Yalnız indi anladım, sen daha benim için el çatmaz bir çiçeksen. Yaşanmış günlerim tek geri dönmeyeceksen. Qopey tufan, əsey yel, xəzəl olum tökülüm. Düz 5 il ürəyimdə bəslədiyim məhəbbət bir salama dəymədi. Bir günlük həsrətimə dözə bilməyən gülüm, bəs nə oldu? Bu həsrət bir salama dəymədi. Getdin, dalınca baxdım, can ayrıldı canımdan. Sən necə itinasız ötə bildin yanımdan? Ah çektim, başım üstə yarpaqlar əsdi gülüm, sənin qəlbin əsmədi. Arxana da baxmadın, niyə sənin yolunu məhəbbətin kəsmədi? Qazancımız deyib bu mu? Deyilməmiş o salam əlvidamız oldu mu? Sən mənə zülm eylədin, mənə zülüm yaraşır. Bir salama dəyməyən eşqə ölüm yaraşır.